Caz musiqisi 19-cu əsrin sonları, 20-ci əsrin əvvəllərində Afro-Amerika cəmiyyəti tərəfindən Amerika Birləşmiş Ştatlarının New Orleans şəhərində yaranmışdı. Tezliklə dünyanın hər bir yerinə yayılmış və ən populyar musiqi janrlarından birinə çevrilmişdi. Azərbaycanda caz musiqi sənətindən söz düşdükdə isə bu iki adı mütləq vurğulamaq lazımdır. Vaqif və Əzizə Mustafazadələr. Vaqif Mustafazadə 1940-cı ildə Bakıda anadan olmuş, 1979-cu ildə isə Daşkənddə vəfat etmişdi. Musiqi tariximizə bəstəkar, piyanoçu, caz muğam üslubunun banisi kimi düşmüşdü. Azərbaycan Dövlət Musiqi Məktəbi, Asəf Zeynallı adına Musiqi Texnikumu, Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasını bitirmişdi. Orijinal ifaçılıq üslubuna malik olan Vaqif Mustafazadə, Azərbaycan muğamlarını, xalq mağını və rəqslərini yaradcılığında istifadə edərək caz və milli musiqimizin vəhdətini yaratmışdı. O, bir çox fortepiano əsərlərinin, fortepiano və simfonik orkestr üçün konsertin, muğam simfoniyası və başqa onlarla şedevr əsərlərinin müəllifidir. Gürcüstanın Dövlət Filarmoniyasında Qafqaz adlı trionu yaratmışdı. Leyli adlı ilk qadın vokal kvartetinin də yaradıcısı məhz odur. 1971-ci ildən 1977-ci ilə kimi Sevil vokal instrumental qrupuna başçılıq etmişdi. 1977-ci ildən 1979-cu ilə kimi Muğam instrumental qrupuna başçılıq edərək Tallinn 66 və Tbilisi 78 caz festivallarının laureatı olmuşdu. 1978-ci ildə Monakoda keçirilən 8-ci Beynəlxalq Caz Festivalında Əzizəni Gözləyirəm musiqisinə görə birincilik mükafatı almışdı. 1979-cu ildə Azərbaycanın əməkdar artisti adına, 1982-ci ildə ölümündən sonra Azərbaycan dövlət mükafatına layiq görülmüşdü. 1969-cu ildə Vaqif Mustafazadənin və həyat yoldaşı Elza Mustafazadənin bir qızları dünyaya gəlir. Bu, hal-hazırda dünya şöhrətli musiqiçi olan Əzizə Mustafazadədir. Bəstəkar, piyanoçu və caz ifaçısı olan Əzizə Mustafazadə də atası kimi yaradıcılığında caz muğam janrına geniş yer ayırmışdı. 17 yaşında Vaşinqtonda Thelonious Monk adına piano müsabiqəsində birincilik almağında caz muğam musiqisi çox böyük rol oynamışdı. Elə bu illərdə anası ilə Almaniyaya köçmüş və burada yaradıcılığını davam etdirmişdi. 10 musiqi albumu işıq üzü görmüşdü. Bu albomlarından biri Caziza adlanır ki, həmin bu ad musiqiçiyə atasının verdiyi ləqəb olmuşdu. Əzizə Mustafazadə bir çox əsərlərini atasına həsr etmişdi. 2007-ci ildə Bakı Caz Festivalı üçün Azərbaycana qayıtmış, Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında konsert vermişdi. Həmçinin festivalın sonunda açıq hava altında Yaşıl Teatrdakı konsertdə giriş ifasını yerinə yetirmişdi. Həmin konsertdə Şamans mahnısının çox möhtəşəm bir ifasını nümayiş etdirmişdi. 2018-ci ildə Azərbaycanın xalq artisti Fəxri adına layiq görülmüşdü.